ermənilər həmişə mənbələri saxtalaşdırmağa cəhd ediblər. İlk erməni tarixçiləri kimi təqdim edilən simalardan heç biri nə Agafangel, nə də ondan sonra yaşamış əslən Bizanslı Faust əsla erməni deyildilər. Onların əsərləri də heç vaxt Hayların və ya Armeniyanın tarixi adlanmayıb. Və nəhayət, Qarabağın xristiyan abidələri. Ermənilər özləri də bu abidələrin kimə məxsus olduqlarını yaxşı bilirlər. Amma yenə növbəti bir yalan tirajlanır. Alban ölkəsinin adı ilk dəfə eradan əvvəl 8-ci əsrin ortalarına aid Urartu hökmdarı 2. Sardurnin Van Gölü yaxınlığındakı Xəzinə qapısı adlı kitabəsində çəkilmişdir. Bu kitabədən məlum olur ki, Albanlar Göyçə gölünün cənub-şərqində qədim türk boylarından olan kumanlarla birlikdə yaşamışdılar. Hətta məşhur Urartuşünas arxeolog Boris Piotrovskinin də qeyd etdiyi kimi, məhz bu yerli türk boylarının müqaviməti nəticəsində Urartular heç vaxt Qarabağın dağlıq hissəsinə hücum edə bilməmişdilər. 4-cü əsrin ikinci yarısında Makedoniyalı İskəndərin ölümündən sonra onun imperiyasının parçalanması nəticəsində bir sıra şərq ölkələrində olduğu kimi Azərbaycanın ərazisində də qədim dövlətçilik ənənələri yenidən dirçəlmiş. Nəticədə Araz çayından şimalda Albaniya, cənubda isə Atropatena dövlətləri güclü hərbi siyasi qüvvəyə çevrilmişdir. Azərbaycan-Albaniya dövlətinin ərazisi Cənubi Qafqazın böyük bir hissəsini, Xəzər dənizinin qərb sahillərindən Göyçə gölü və Borçalıya dək, Dərbənddən Araz çayına qədər geniş coğrafiyanı əhatə eləmişdir. İndiki Ermənistan ərazisi isə bütövlükdə qədim türk boylarının əzəli yurt yeri olmuşdur. Alban tarixçisi Musa Kalankatlının verdiyi məlumatlardan aydın olur ki, Sak adlanan türk boyları Azərbaycan-Albaniya dövlətinin həm siyasi idarəçilik sistemində və ordusunda, həm də əhalisi içərisində dominant rol oynamışdır. Qafqaz Albaniyası terminologiyası bilavasitə 19-cu əsrin 40-cı illərinə aiddir. Nə üçün məhz bu dövrdə? Məsələnin maraqlı tərəfi odur ki, Çar Rusiyası erməniləri kütləvi surətdə Şimal Azərbaycan torpaqlarına köçürdükdən sonra bu əsasən İrəvan xanlığının, Qarabağ xanlığının və Naxçıvan xanlığının ərazilərinə köçürülmüşdür. Bugün istər Ermənistanda, istərsə də dünyanın istənilən ölkəsində yaşayan hər bir erməni çox gözəl bilir ki, Qarabağın, İrəvanın, Zəngəzurun, Dərələyəzin, Vedinin, Şörəyelin tək bir sahibi var, o da Azərbaycan türküdür. Sadəcə ermənilər bu həqiqəti etiraf etməklə öz riyakarlıqlarını da etiraf etməlidirlər.